Xəbər alan saytına Əsədzadə Ramil adlı bir şəxsin şikayət məktubu daxil olub. Müraciətdə bildirilir ki, ardasa 2-3 il öncə Ramil Əsədzadənin problemli bir mülki iddialı ev məsələsi ilə bağlı məhkəmə işi var imiş. Bu işə Ali Məhkəmədə idi və plenuma verilməli idi. Ramin Əsədzadə həmin vaxtda dostlarının vasitəsilə özünü Paşa Holdingin adından istifadə edərək oranın hüquqşünası kimi təqdim edən Həsənzadə Mobil adlı bir şəxsə tanış olub. Tanışlıq zamanı Həsənzadə Mobil Əsədzadə Raminə söz verib ki, narahat olma, sənə yaxşı hüquqşünaslar verəcəm. Bunun qarşılığında 20 manat pul ödəməlisən ki, məhkəmə hüquqşünaslar vasitəsilə sənin xeyrinə həll olunsun. Beləliklə, maşınımı satdım, dostlardan borc aldım, 20.000 manatı verdim özünü Paşa Holdingin hüquqşünası kimi təqdim edən Həsənzadə Mobilə. Bu arada Mobil mən işlədiyim tikinti şirkətinin MTK-nın rəhbəri ilə tanış oldu. MTK-nın rəhbərinə Ramanıda 5 hektar torpaq sahəsini göstərdi, dedi ki, bura bizimdir, satıram, elə satım sizə. Mobil adlı şəxs fürsətdən istifadə edərək müdürümdən 130 min manat pul aldı. Daha sonra mən Mobil Həsənzadədən şübhələndim. Başladım bundan maraqlanmağa. Tanıyan dedi ki, o dələ duzdur. Getdim Ramana bələdiyyəsinə ki, 5 hektar torpağı satmaq adı ilə ki, müdürümdən 130 min manat alıb. Onu maraqlandım, gördüm ki, torpaq bunundur, yoxsa yox. Ramana bələdiyyəsi dedi ki, belə bir torpaq yoxdur bizim balansımızda və elə bir adam tanımırıq. Daha sonra dərhal Xətai rayon polis idarəsinə şikayət verdim. Xətai polisi bunu tapıb işini ötürdü məhkəməyə. Məhkəmə də buna 2 ay 20 gün həbs verdi. Bir neçə yerdə mobil rahat sərbəst şəkildə gəzdiyini görən olsa da nədənsə həbs olunmur. İş Xətai rayonu 35-ci bölmədədir. Ramin Əsədzadə iddia edir ki, demək olar ki, hər gün 35-ci polis bölməsindən getsə də hələ də ona müsbət cavab verən yoxdur. Xatırladaq ki, Ramin Əsədzadəyə və MTK rəhbərliyinə pul borclu olan özünü Paşa Holdingə hüquqşünası kimi təqdim edən, hal-hazırda axtarışda olan Mobil Əsədzadə Azərbaycan Dövlət Pedagoji Universitetinin Tarix Fakültəsinin dekan mavini Habil Həsənzadənin doğma qardaşıdır. Məsələ ilə bağlı Habil Həsənzadə bizə bildirdi ki, qardaşı mobil düzgün hərəkət etməyib dəfələrlə bu yoldan əl çəkməyini istəmişik, amma mümkün olmayıb. Qeyd edək ki, Habil Həsənzadə qardaşı mobilin təsliflə həbs olunub cinayət məsuliyyətinə cəlb olunmağını istəyir. Səsləndirilən iddialarla bağlı adı çəkilən şəxslərində mövqeyini işıqlandırmağa hazırıq.